Azərbaycan Xalq Hərəkatı liderlərindən biri Başnazirin sabiq muavini və Azərbaycan Rusiyadakı keçmiş səfiri Hikmət Hacızadə bugün 66 yaşında vəfat edib. Mərhum bugün Yasamal qəbristanlığına dəfn edilib. Qeyd edək ki, Hikmət Hacızadə bir neçə gün əvvəl insult keçirmişdi. Mərhumun dəfnində onun yaxınları, siyasi partiya rəhbərləri və ictimaiyyət nümayəndələri iştirak edib. Müsavat Partiyasının başqanı İsa Qəmbər Hikmət Hacızadəni dövrümüzün şəhidi adlandırıb. Azərbaycanın ən görkəmli şəxsiyyətlərindən birini bugün torpağa tapşırırıq. Bugün ümumiyyətlə ziddiyyətli günlərdir. Bir tərəfdən torpaqlarımızın azad olunmasına sevinirik. Ağdama bugün 20 noyabrda qəhrəman əskərimiz daxil olacaq. Ağdam Azərbaycanın torpağı kimi öz müqəddəs yerini tapacaq. Müharibə şəhidlərini dəfn edirik, onların yasını tuturuq. Və eyni gündə Hikmət Hacızadə torpağa tapşırılır. Mən Hikməti də şəhid hesab edirəm. Təxminən 35 ildir tanıyırdım mən bu şəxsiyyəti. İlk tanış olduğumuz gündən bütün həyatını Azərbaycan xalqına həsr edibdir. Azərbaycan xalqını düşünübdür. Azərbaycan xalqının inkişafı üçün, güclənməsi üçün, Azərbaycan dövlətinin müstəqil olması üçün, inkişaf etməsi üçün bütün həyatını qoyub bu şəxsiyyət. İntellekti ilə, inadkarlığı ilə, əzimkarlığı ilə, ağlı ilə, zəhmətkeşliyi ilə, yumor ilə, zarafatı ilə xalqı həmişə ruhlandırmağa, irəli aparmağa çalışıbdır. Çox böyük xidmətlər olub bu şəxsiyyətin Azərbaycan xalqı qarşısında və dostları mənə danışdılar ki, 6 noyabrda o ağır xəstəliyə düçar olmazdan 1-2 saat əvvəl Şuşanın taleyi ilə maraqlanırmış ki, Şuşaya bizim əsgər daxil oldu mu, yoxsa yox, niyə xəbər eləmirlər bunu? Yəni son gününə qədər bu adam Qarabağı, Azərbaycanı, xalqımızı düşünübdür. Bugün əslində qalsa, mənim fikrimdir, öz fikrim deyirəm, Azərbaycanda ümumilli matəm günündə elan oluna bilərdi. Çünki Hikmət Hacızadə kimi şəxsiyyətlər millətin sütunlarındandılar, milləti millət eləyən şəxsiyyətlərdəndilər. Və burada bugün Hikmətin ən yaxın insanları, Hikmətin qədrini bilən insanların bir hissəsi gəlibdir. Ancaq mən əminəm ki, Hikmət bəyin adı Azərbaycan tarixində qızıl hərflərlə yazılıbdır. Və gün keçdikcə Hikmət Hacızadənin dəyəri xalq tərəfindən daha çox bilinəcək, daha çox qiymətləndiriləcək. Mən buna əminəm. Bahar xanım bilir, Adnan da bilməlidir ki, bu təkcə sizin əziz insanınız deyil. Bu bizim hamımızın əziz insanımızdır. Bütün Azərbaycan xalqının dəyərli bir insanıdır. Tanrı ruhunu şad eləsin. İnşallah onun istədiyi Azərbaycanı bir yerdə quraq və bir yerdə Azərbaycanda yaşamaq bizim övladlarımıza qismət olsun. Allah rəhmət eləsin.